Salman Rushdie'nin agenti yazıçının New York ştatında bir tədbirdə bıçaqlanmasından sonra vəziyyətinin yaxşı olmadığını demişdi. Çıxışı zamanı hücuma məruz qalan və indi süni nəfəs aparatına qoşulmuş Salman Rushdie danışa bilmir. 75 yaşlı yazıçı bir gözünü itirə bilər. Salman Rushdie 1988-ci ildə nəşr olunan Şeytan Ayələri kitabını yazdıqdan sonra illərdir İslamçıların ölüm təhdidləri ilə üzləşib. Polis New Jersey ştatından olan 24 yaşlı Hadim Atar adlı şübhəlini saxlayıb. New York ştat polisi bildirib ki, şübhəli səhnəyə qaçaraq Salman Rushdie'ye və New York ştatının qərbindəki Chautauqua İnstitutunda müsahibə verənə hücum edib. O helikopter ilə Pensilvaniya ştatının Erie şəhərindəki xəstəxanaya aparılıb. Salman Rushdie'nin bir gözünü itirəcəyi ehtimalı var. Qolunun sinirləri kəsilib, qaraciyəri zədələnib. Cənab Rushdie ilə birlikdə olan müsahibəçi Henry Riz yüngül kəllə-beyin travması alıb və yerli xəstəxanaya aparılıb. Cənab Riz təqib təhlükəsi altında sürgün edilən yazıçılara sığınacaq verən qeyri-kommersiya təşkilatının həm təsisçisidir. Hindistan əsilli roman yazıçısı Cənab Rushdie 1981-ci ildə Gecə Yarısı uşaqları romanı ilə şöhrət qazanmışdı. Bu roman təkcə İngiltərədə 1 milyondan çox nüsxə ilə satılmışdı. Lakin 1988-ci ildə nəşr olunan 4-cü kitabı olan Şeytan Ayələri onu 10 ilə yaxın gizlənməyə məcbur etdi. Sürrealist postmodern roman olan Şeytan Ayələri romanı bir çox müsəlmanların qəzəbinə səbəb oldu, onlar əmanın məzmununu kür. Dinə və ya Tanrıya təhqir hesab etdilər və bəzi ölkələrdə qadağan edildi. Hindistanda Rushdie'yə qarşı ixtişaşlarda bir neçə nəfər həlak olmuşdu. İranda isə Britaniyanın paytaxt Tehrandakı səfirliyi daşqalaq edilmişdi. 1991-ci ildə kitabın Yapon tərcüməçisi bıçaqlanaraq öldürülmüşdü. Bir neçə ay sonra isə İtalyan tərcüməçisi də bıçaqlandı və kitabın Norveçli naşiri William Nygaard güllələnmişdi. Kitabın nəşrindən bir il sonra İranın ali rəhbəri Ayətullah Xameyni Cənab Rushdie'nin edam edilməsinə çağırış etmişdi. O verdiyi fətvada 3 milyon dollar mükafat təklif etmişdi. Cənab Rushdie'nin başına verilən mükafat aktiv olaraq qalır və İran hökuməti Xameyninin fərmanından uzaqlaşsa da İranın dini fondu 2012-ci ildə mükafata əlavə 500 min dollar əlavə etmişdi. Salman Rushdie'nin bıçaqlanmasına İran hökumətindən heç bir reaksiya verilməyib. İran mediası öz reportajlarında Cənab Rushdie'nin mürtəd inancını tərk etmiş və ya inkar etmiş biri kimi təsvir edirdi. Qeyri təcrübəli müsəlmanlar üçün doğulmuş və özü də ateist olan Britaniya Amerika vətəndaşı bir neçə dəfə öz işini müdafiə edərək ifadə azadlığının səsli müdafiəçisinə çevrilib. Salman Rushdie Şeytan Ayələrinin nəşrindən bəri 30 ildən artıqdır ki, ölüm təhdidləri ilə üzləşib. Cənab Rushdie romanının əsas məqsədinin mühacir təcrübəsini araşdırmaq olduğunu, lakin bəzi müsəlmanların Məhəmməd peyğəmbərin təsvirindən və Quranın Allahın kəlamı kimi nazil olmasının mahiyyətinin şübhə altına alınmasından incidiyini söyləmişdi. Şeytan Ayələri ilk öncə müəllifin doğulduğu Hindistanda, sonra isə İranın Ayətullah Xameyninin fitvasını verməzdən əvvəl bir neçə başqa ölkədə qadağan edilmişdi. Fətvada kitabın nəşrində əli olan hər kəsin öldürülməsi tələb olunur və qətllərdə iştirak edənlərə mükafatlar verilirdi. Həmin fətva heç vaxt rəsmi olaraq ləğv edilməyib. Etirazların geniş yayılmasından təəccüblənən Salman Rushdie müsəlmanlardan üzr istəsə də gizlənməyə məcbur olmuşdu. Salman Rushdie 2007-ci ildə kraliça tərəfindən cəngavər rütbəsi aldıqda bu İran və Pakistanda etirazlara səbəb oldu. Salman Rushdie'nin qatıldığı bir neçə ədəbi tədbir təhdidlərə və boykotlara məruz qalır, lakin o yazmağa davam edir. Onun növbəti romanı Qələbə Şəhəri 2023-cü ilin fevralında nəşr olunacaq. Booker mükafatı laureatı yazıçı Ian McEwan bunu düşüncə və söz azadlığına hücumu əks etdirən dəhşətli hücum adlandırıb.